Salyanda 29 ildir ki, bədənində 6 mərmi qəlpəsi gəzdirən 1-ci Qarabağ əhalisinin pensiyası kəsilibdir. Qarabağ qazisi bir neçə dəfə xəstəliyi ilə bağlı sənədlərini aidiyyatı qurumlara göndərsə də, ona imtina gəlib. Sonuncu göndərişin isə hələ də cavab verilməyib. Mənim bədənimdə çox saylı qəlpələr var. Qaraz yarımda var, 2 dəyə qəlpə, çiynimdə var. Bədənimin ağrısından yatamıyorum. Salyan şəhər sakini Rafiq Sultanoğlu Zeynalovun 52 yaşı var. İkinci qrup 1-ci Qarabağ müharibəsinin 50-lidir. 2014-cü ildən 50 pensiyası alan Rafiq Zeynalov artıq 2 il, 1 aydır ki pensiya ala bilmir. Daha doğrusu 50 pensiyası kəsilib. Operasiyada olunmuşam. Qalpələr çıxdığını çıxıb, indi 6-da qalpə mənim bədənimdədir. Artıq yaşlandıqca ağrılarım daha da kəskinləşir. Xəstəliyimlə bağlı sənədlər aidiyyatı qurumlara göndərilsə də hər dəfə imtina cavabı gəlir deyə müsahibimiz bildirir. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Salyan rayon sakini Zeynalov Rafiq Sultanoğlu ümumi səbəblərlə əlaqədar əlliyin qiymətləndirilməsi üçün ötən ilin avqust ayında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Müayinə zamanı sağlamlıq vəziyyətində əlliyə əlamətləri müşahidə olunmadığı üçün əlliyə pensiyası təyin edilməyib. Rafiq Zeynalovla bağlı tibb müəssisəsi növbəti dəfə elektron sistemə göndəriş daxil edib. Yeni göndəriş hərbi səbəblərlə əlaqədar əlliyin qiymətləndirilməsi nəzərdə tutulduğundan Rafiq Zeynalov bir daha əyani müayinəyə dəvət ediləcək və müayinənin nəticəsinə uyğun olaraq qərar veriləcək. Yaqub Mehdioğlu, Pərvin İsmailova, Vüqar Qalibovlu, Space TV, Salyan.